Dəyərlisi izləyicilərim, hamınızı salamlayıram və bu gün sizinlə şəkər çörəyi qurabiyəsi hazırlayırıq. Bu şəkər çörəyi deyil, onun qurabiyəsidir və siz istəyirsə yaxınlaşın hazırlayaq. Bir yumurtanın ağına, ağına duz vurdum. Bir az acı çalırım. Eyni ilə hazırlanır. Demək olar ki şəkər çöreyi reseptinə çox yaxındır. Və indi e, yumurtanın ağı biraz köpürdükdən sonra üzərinə yağ qabartma sozu ya da 1-2 e, çimdik qrumaya əlavə eləyirik. Yenə də çalırıq, çalırıq o vaxta qədər ki, bir az acı e, köpüyü çox alsın. Bu reseptdə deməli şəkər kirşanı istifadə olunur. Yoxdursa şəkər tozunu kofe çəkən maşında çəkib şəkər kirşanı halına gətirə bilərsiniz. O da ona görədir ki, deməli yağı ərimiş istifadə edirik. Əgər şəkər əlavə etsəniz, o şəkər orada əriməz və gördüyünüz kimi şəkər kirşanını əlavə elədim. Üzərinə ərimiş yağ əlavə eləyirəm. Yağınızı əvvəlcədən əridin və soyudun. Üzərinə şəkərli vanil əlavə eləyək və istəyirsinizsə bir çimdik də hil əlavə eləyə bilərsiniz. Həqiqətən də çox ətirli, ləzzətli bir qurabiya alınır və qarışdırırıq. Tam qarışandan sonra artıq üzərinə un əlavə eləyə bilərik. Və unumuzun hamısına əlavə eləyə bilərik, hamısını aparır və bunu da ehtiyatla qarışdırıb xəmrimizi toparlayırıq. Çox ətirli, yumşaq, içi qəşəng bişmiş, deməli qalanda da bərkiməyən bir kuraviye alınacaq. Uzun müddət saxlamaq olur param sifrlərinizə də ə, təqdim edə bilərsiz. Baxın, bu cürə bir xəmir alındı. İndi buna 1 xörək qaşığı da un qalıb onu da əlavə elədim və 10 hissəyə ayıracağam. İri-iri qurabiyələr olacaq. Hər birini 70 xəmirinizi götürün, ə, ovcunuzda belə yumru şəklə salın. Yəni ki, tərəzəyə qoymağa ehtiyac da yoxdur gözə yarı, hardasa 1.75 qrama yaxın. Deməli belə kürəciklər alınacaq. Bir-birinə çox yaxın qoymayın. Bişirən vaxtı onlar yayılır. Yayıldığı üçün də bir-birinə yapışıb formasını itirə bilər. Videonu bəyənib bəymədiyinizi like işarəsinə basaraq ə, bəllə edin və indiyəcən abunə olmamısınızsa kanalıma xoşunuz gəlib, gəlibsə, kanala abunə olub zəng işarəsinə basın və kanala dəstək olmaq üçün paylaşmağı unutmayın. İndi ortasında şəkər çörəyində elədiyimiz kimi belə e, deməli e, dəliklər eləyirik və içərinə istəyisiniz fındıq qoyun, istəyisiniz elə şəkər çörəyində olduğu kimi yumurta sarısını əlavə eləyin. Qurabiyələri bişirərkən e, soyuq sobaya yerləşdiririk. Alt ayarı e, salın 180 dərəcəyə. 10 dəqiqə, 15 dəqiqə bu halda bişirirsiniz. Daha sonra isə alt üst salırıq və daha bir 10 dəqiqə qoyuruq üstü də bişsin. Bu arada deməli 10 10 dəqiqə keçəndən sonra yavaş-yavaş yayılmağa başlayır və gördüyünüz kimi bu halda kurabiyələri salır. Siz də hazırlayın, nuş ucanlıqla yeyin. Ruz bərəkətiniz bol, canınız sağlam olsun. Evinizdən gülüş, evinizdən şadlıq səsi əskik olmasın. Sağ olun, sağolla qalın. Gələn videolarda görüşənə qədər, xuda əfis.